Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Demeli, sual verildi ki, mende göz değme var. Ne edim ki olmasın, göz değme hesed edenem. Yani kimese göz değme var. Elbette yani göz değme haktı. Peygamber sallallahu aleyhi ve sellem hadiste buyuruyor ki, el-aynu hakkun. Göz değme haktı. Yani bu baş verebilir. Ve hatta Peygamber sallallahu aleyhi ve sellemin vaxtında da göz değme olup onun yanında olan sahabelerde de yani necə ki İmam Ebu Davud Rahimullah'ın sünnəsində rivayet olunan hədisdə keçir ki sahabelerden birisinin digərinə gözü deyir və o anında özündən keçir, yıxılır. Və Peyğəmbər sallallahu aleyhi ve sellemə xəbər çatdığı zaman Peyğəmbər sallallahu aleyhi ve sellem həmin o göz deyən, gözü deyən kimsəyə deyir ki, ələ həl bərrakt, yəni kaş ki gördüyün zaman, yəni qardaşını gördüyün zaman bərəkət diliyərdin. Kaş ki qardaşını gördüyün zaman bərəkət diliyərdin. Və insan hər hansısa bir müsəlmanda nemət görərsə, hər hansısa bir müsəlmanda Allahın ona bəxş elədiyi, əta elədiyi bir neməti və ya bir yaxşı əməlini və ya hər hansısa bir xoş halını görərsə, bu zaman Allahdan bərəkət diləməlidir. Əgər bərəkət diləyərsə, göz dəyməz. Bəli. Əgər Allahdan bərəkət dilənərsə, onda göz dəyməz. Deyirsən ki, Allah bərəkət versin. Barakallah deyirsən. Bu cür ləfslərlə, yəni Allahdan onun üçün bərəkət diləyirsən. Aydındır. Və bu zaman, yəni göz dəyən kimsə, gözü deyən kimsə, kiməsə həsəd edən kimsə, yəni bunu deyərsə, inşallah ki, müsəlman qardaşına bir zərər olmaz. Bəli. Və insan özünü bundan müalicə etməlidir. İnsan özünü bundan müalicə etməlidir. Gözdəymə haqqdır, şək yoxdur. Alimlər ixtilaf ediblər ki, gözdəymə, yəni insanın təbi halıdır, yoxsa bu insanın nəfsinin murdar olmasından yaranan bir şeydir. Yəni insanın qəlbinin xəstə olmasından yaranan bir şeydir. Bu barədə alimlər ixtilaf ediblər. Bəzi alimlər deyirlər ki, bu insanın təbiətindəndir. Yəni hər kəsdə bu ola bilər və bir növ bunu buna görə insan günah daşımır. Və əksər alimlər bunu xəstəlikdən görürlər. İnsanın qəlbinin xəstə olmasından görürlər. Çünki gözdəymə, bu daha doğrudur əlbəttə ilk öncə. Bu daha doğru görüşdür ki, yəni bu şəriətdə bəyənilən, məzəmmət olunan, bəyənilməyən bir şeydir. Şəriət bunu bəyənmir. Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, göz insanı qəbirə və dəvəni də qazana salar. Yəni, insana göz deyə bilər, insan onunla ölə bilər, xəstəlik tapa bilər, hətta heç sağalmayan və yaxud da ki, ölümcül xəstəliklər tapa bilər. Və həmçinin də ki, hədis göstərir ki, bizə göz deymə sadəcə insanın özünə yox, hətta onun malına, mülkünə də ola bilər. Yəni, dəvəsinə, heyvanına, və yaxud da ki, miniyinə, evinə, ailəsinə, bəli. Və buna görə də bu daha doğru görüşdür ki, alimlərin ixtilafından, yəni gözləymə
insanın qəlbinin xəstəliyindən doğan bir şeydir. Və bunun ardınca da həsəd gəlir. Və yaxud da ki, həsədlə güclü bağlılığı var gözdəymənin. İnsan Allah Tealanın verdiyi nemətə həsəd eləyir. Ona görə də gözü dəyir. Aydındır. Ola bilər ki, göz dəymədən öncə insanda həsəd də yarana bilər. Həmin kimsəyə qarşı. Aydındır. Və həsəd edən kimsə, yəni bir kimsənin malına, mülkünə, əməlinə, ailəsinə həsəd edən kimsə artıq o nemətin ondan alınmasını istəyir. Və həsəd yer üzərində olan Adəm övladı içərisində olan ilk günahlardan sayılır. Adəm övladını, Adəm əleyhissəlamın övladlarının biri digərini öldürdü. Baxın, qətl elədi. Yer üzərində ilk qətli elədi və bu qətlin səbəbi nə idi? Birinin digərini həsəd etməsi. Və ona görə həsəd olduqca pis xəstəliklərdəndir. İnsan bilməlidir ki, Allah Tala hər kəsin ruzisini yazıb, hər kəsə ruzini verib, hər kəsin ruzisi ona verilir və insan ona yazılan loxmanı, tikəni yemədən dünyadan köçməz. Və insan düşünməlidir ki, yəni insanın qəlbinə həsəd gələrsə, bu cür fikirlər gələrsə, düşünməlidir ki, bu Allah Talanın onu verdiyi nemətdir. Həsəd edən kimsənin həqiqətdə rububiyyət tövhidində problem var. Rububiyyət tövhidində problem var ki, insan Allah Talanın razzaq olduğunu, ruzi verən olduğunu, hər kəsi ruziləndirən olduğunu tam şəkildə inanmır və yaxud da ki, yəqin deyil və yaxud da ki, qəbullanmayıb. Bunu qəbul etməyib. Rububiyyət tövhidində problemdir. Və İbn Teymiyyə Rahimullah buyurur ki, hər kəsdə həsəd ola bilər. Deyir ki, hər kəsin qəlbinə həsəd toxuna bilər. Amma deyir ki, hörmətli insan onu gizlədir. Biruzə vermir. Aşkara çıxarmır. Amma aşağı olan kimsə isə onu aşkara çıxarır. Necə aşkara çıxarır? Dili ilə söyləməklə, əli ilə əziyyət verməklə və yaxud da ki, artıq ona gözünün dəyməsi ilə aydındır. Və ona görə insan özünü bunlardan müalicə etməlidir. Bunlar xəstəliklərdir. İnsanın qəlbini xarabaya döndərən bir xəstəliklərdir. Və həmçinin gözləyən kimsə də özünü bunlardan qorumalıdır. Yəni, insan özünü göz dəymədən, həsəddən qorumalıdır. Nə ilə qorumalıdır? İlk öncə fərzləri qorumaqla, fərzləri əda etməklə, ondan sonra sünnələrə əməl etməklə, Peyğəmbər sallallahu aleyhi və sələm sünnəsində gələn zikirləri, duaları etməklə və yaxud da ki, görsə ki, kimsə, hiss etsə ki, kimsə ona gözü dəyə bilər, bu zaman İxlas, Fələq, Nas surələrini oxumalıdır və həmçinin Ayətül Kürsünü oxumalıdır. Bəli. Və Allaha sığınmalıdır.